Ben bana güzelliğe bu ara ruh yükselir. Mən Ələskərov Cəlal, artıq 3 ilə yaxındır ki, tələbəçi vəzifəsində işləyirəm. O günü bugünkü kimi yadımdadır. Deməli, sentyabrın 30-u idi, zəng elədilər. Dedilər ki, lazımam. Hərbi komissariyatında soruşdular ki, harada işləyirsən, nə ilə məşğulsan? Dedim ki, Azalda işləyirəm, uçuş heyətiyəm. Onlar biraz belə dayandılar ki, uçuş heyətini çağırmırlar. Getdilər, nəsə danışdılar, elədilər, gəldilər, dedilər ki, biz hər şey başa düşürük, amma sənin vəzifən müharibədə lazımdır. Mən əsgərdə divizyonda rabitə manqa komandiri olmuşam deyə, ona görə məni çağırdılar ki, bu vəzifələr lazımdır. Çağırdılar, yığdılar avtobusa, biz getdik Mingəçevirə, hərbi hissəyə. Hərbi hissədə bizi divizyona, bölüyə, taboramı ayırdılar. Ardısa 2 gündən sonra rabitəni verdilər. Mən də rabitəylə profesional kimi istifadə edə bilirdim. Yəni, tezlikləri dəyişmək, kodlaşdırma və s. Doldu. Bir həftədən sonra bizi yağlı tərpətdilər. Biz getdik hamı kimi Füzulidən girdik. Füzulidə olduq. Füzulidən sonra tərpəndi daha belə deyək, içəri. Cəbrayıla getdi, Xocavəndə oldum mən, bəridir ki, Zəngilanda. Axşam oldu, hamı gözləyirdi ki, düşmən hər yerdən gələ bilər. Heç kim rahat yatmırdı. Hətta elə olurdu ki, gecələri hamını oyadırdılar ki, düşmən gəlir. Elə olub ki, axşam tərəfi radiostansiyayla mən çıxmışdım, təpə tərəfə qalxırdım, radiostansiyanı qururdum, əlaqə saxlamaq lazım idi bizə. 2 saniyə ərzində arteriya basqını. O gecəni biz belə keçirdik, heç kim yatmadı, hamı yenə nəsə gözləyirdi. Səs eşitdin, deməli yerə uzanmalısan. Tay qaçırsan o tərəf, bu tərəf göyə baxırsan ki, mərmi o tərəfə gəlirsə, mən başqa tərəfə qaçım, yox. Səs gəldi yerə, sonra doğru hazırlaşırsan ki, bir dənə mərmi düşdüsə, nə eləmək lazımdır? Güllə uçursa, başqa şey eləmək lazımdır. Amma tabor komandir dediyi kimi, müharibə kağızda qutarıbsa, amma burada əskərlərin arasında hələ qədər qutarmayıb. Axırıncı erməni, axırıncı düşmən torpaqların boşaldığına kimi biz hələ də müharibədəyik. Elə də oldu. 44 gün müharibə oldu, biz hamını yola salıb, hamını hər yerdən boşaldığına kimi ona görə gec qayıtdıq. Səfər həbəri olanda biz Xocavənddə idi, Arakül kəndində. Heç, mənim istirahət vaxtım idi. Nariyyatdan mən yatmışdım. Bir də gördüm ki, bir dən bizim əskərimiz var idi. Zagatalı uşaq idi, Elvin. Girdi, başladı hayküyü salmağa ki, ay cəmat, durun, müharibə qutardı, biz qazandıq. Biz qazandıq, atəş fəşandıq. Hamı qışqırır, hamı gülür, hamı şəndir. Ayın 9-dan 10-una keçən gecə müharibə qutardı, zəfər günü oldu. Dekabrın 28-i Zəngilandan mən təxris olunum. 89 gün hamısında bir-bir saymışam. Bəli, 30 ildir hava məkanı bağlı idi, indi hal-hazırda açıqdır. Hətta reis də eləmişik. Var, gülür hissi var, yəni, nə təyədiyim? Ora uçanda gedim deyim ki, mən burada sizdən qabaq olmuşam. Mən burada olanda isə hələ bura uça bilmirdiniz. Bir ildir artıq keçib, amma adama hələ çatmır ki, sən doğrudan da orada olmuşsan ya yox. Ümid edirəm ki, müharibə əbədi olaraq tarixdə qaldı və biz Qarabağ torpağını və Qarabağ səhmasını ancaq sülh vaxtında ziyarət edəcəyik. Qarabağ Azərbaycanımdır!